tam söhbətləri yazmadın sən? Onu yazdım amma Zaxı dedim risk qaldı o söhbətlərdə. Və biz də zarafat elərik ki, ödürün şey. və ki o zarafat qalsın, Başdıq, hə, o da qalsın zə yoxdur. Hə. Deməli dostlar biz e, e, dostum Ruslan Sabirli ilə gəlmişik. Bizim hə göy hə, bax orada ələşib. Bizim görkəmli kino tədqiqatçımız, kino tarixçimiz, əməhdər mədəniyyət işimiz Aydın Cazımzadənin evindəyik. Salam Aydın mənim. Salam, hoş, hoş gördük, gördük. Hoş gördük. Hoş Aha. gördük. Hemişsizsüz gelesiniz. Ve mənim üçün bu günləri ən böyük bayram o oldu ki, sənin buraya bizim evə ayağı basan kimi sənin növən ondan oldu. Hə, zəhkərlə. Am bu təsadüf. biləsən, təsadüfən və o təsadüf deyil bu. Aha. İmində sən bura gəlməli idin ki, sənin növən görə oldu idi. Biləsən Bu xəbər də biraz maraqlı xəbərdir. Çox qəribə və maraqlı xəbərdir. Düzdür, Ruslan belə şeyləri həmişə gizli saxlayır. <laughs> biraz onun <laughs> şəxsiyyəti. <laughs> hə, şəxsiyyəti. Hə. Ona zəng gəldi, soruşdum ki, bu nə zəng idi belə? Getdi ki, mənim nevəm oldu. Bilirsiniz, bu evin, evin, bu necə deyirlər, o orası. Aurası, şükürlü olması Nə ne bilim nə idi də. Yəni belə şeylər bu evdə şey, olub, ha, dəfələr olub, ha. Demə bu ev uğur gətirir. Hə, o uğur gətirən evdir. Çünki evin yeyici var da, hə, hansı ki, da. mən tezsiz gələcəm bundan hə. hə. sonra. Gəl, gəl, gərgin nəbələrin sayı artsın. Əla. Bəli, biz e, deməli ənənəvi olaraq həmişə burada indi bu gün Ruslan da bizə qoşuldu. E, Qutab qonaqlığında olduq. Yəni burada biz həmişə gələndə xüsusi olaraq qutablar bişirilir. Çox gözəl Aydın müəllim onun yeri var və eyni zamanda çox maraqlı söhbətlərlə. Bax burda indi həm də ki Aydın müəllim bax 2 kitabı Ruslana hədiyyə verir. Məndə var. Baxın görün baxın. Satışda yoxdur. Amma tarixlərdən cep tapa bilərlər bəlkə də. Aydın müəllim yoxsa? Qədər qalın kitabdır və burda Aydın müəllimin bütün həyatı öz əksini tapıb. Nə sənəskarların dolanından çoxsa sənətçilərlə e, münasibətdə olub, tanış olub, dostluq edib, birlikdə işləyib, çalışır, evinə gedib olub, gəlmişəm. Çörəklərini yemişəm, çaylarını içmişəm. Bəli, hansından yaxşılıq gəlib, hansından hansı əməllər görülüb, bax bu kitabda yazılıb. Kitabın adını göstərirəm, kim istəsə tapsın oxusun. Çox maraqlı burda məqamlar var. Arxivdir. Hə. Biraz? <laughs> biraz yaxşı məqamlar var burda. Ayim mən, elə bir xatirələriniz varmı ki, maraqlı? O həmin kitabda olsun, həm də ki, biz onu tamaşaçılarla bölüşək. Bu da mənim yaddaşım bilirsən ki, gedib o kitabın içində çox şeylər var, hamısı yaddımda deyil. Amma e, maraqlı bir xatirə danışacağam. Evet. Deməli, Arxan Gerçki ümumiyyətlə bizim kinomuzun kinokomitəsi olanda Azər Şərifov mənə tapşırmışdı ki, e, kollektivi düzəlt. E, yəni yani, buları hamısını afariciyik e, SSR-də müxtəlif yerlərdə Azərbaycan kino günləri keçilməyə. Bu bir ənney idi bizdə hər Hı. il. Və bulara da hamısını mən təşkil edirdim. Niyə görə? Ona görə ki, mən həm qəzetin, kino qəzətininin, mən film jurnalının baş redaktoru idim, həm də buları yazırdım mən. Ona görə. Buradan müsahibələr götürürdüm vaxt olurdu da yollarda ya orada. Və getmişdik e, Arxangelskə. Arxangelskdə Deməli e, gezlik, tədbirlər keçirildi. Çox gözəl Həsən Məmmədov orada idi, sonra e, çoxlar Şahmar Əliyev orada idi. Tofiq Tağzadə? E, Tofiq Tağzadə yox, Tofiq Tağzadə yox idi. Muxtar Dadaşov orada idi. Yəni xeyli adam var idi. Sonra e, Tani ilə Əhmərova aktrisa orada idi. Bəli, bəli, bəli. Hə, sonra axırıncı gün bizi apardılar e, Arxangelskdə. Deməli e, bir e, muzey var. E, açıq səma altında muzey. Yəni nə deməydi bu? Arxangelsk-in kətlərində müxtəlif yerlərində olan taxta binalar var. Kilsədən tutmuş kətçi evi, şəhərdə yaşayan adamın evi, hamısı taxtadandır. Sonra cübəcür e, deməli eyvalatxanalar, zətfər. Bunların hamısını toplamışdılar böyük bir sahəyə və eləmişdilər səma altında muzey. Bizim şəhəri şəhər kimi. Yəni evet. e, amma yaşayış yox idi içində. Yox, yaşayış yox idi, muzey idi. Hələ cəmaət gəlirdi, gezirdi hamsını belə taxtadan düzəldilmiş hər şey vardı ordə. Hə. Bir də baxdıq ki, ə, aramızda Arif Babayev yoxdur. Rejissor yoxdur. Ay bu hara getdi? Bu axı ah, bizimlə olmalı idi burada. Olmadı bizimlə ordada. Hə. Və biz də çaşdıq qaldıq ki, bu hara getsin axı? Hə, sonra tələ qeydəndə çıxdıq axdın muzeydən, indi yol gəlirik, eee, mehmanxaniya tərəf. Birdə gördük ki, Arif Babayev gəlir. Hə. Gəlir, amma biz də hərəmiz bir şey almışdıq, eee, muzeydən yadigar hədiyyə almışdıq. Hə, Arif Babayev birdə öldük gəlir. Ə, gəldi şatdı bizə. A Arif müəllim, hardasən? Səni axtarıırıq səni. Sən itdin, nə oldu belə? Deyir, yox, e, mən də gedirdim mağazalandan axtarmağa. Bu deyə almışam da. Bax, o bir dənə stol boyda uzunluğunda kəfkir. Yaşıl kəfkir. <laughs> bir dənə də qazan. Mhm. Biz hamısı baxdı belə, başladılar gülməyə. <laughs> Dedi alə, nə gülürsüz alə? Subay adamın Hədiyə sibolardır. <laughs> yəni çi <laughs> evlənmiyə bax o tək qalandı. <laughs> Mən də burdan aparacağım hədiyə budur da. Aslında... Çəkcir qazan. Əslində <laughs> o evli adam hədiyyə olmalı idi. Evli adam evinə onu almalı idi. Çəkcir qazana. O tək bişirirdi, özəylirdi. Bu nüans var. Ona görə də yəni o, o anlamda ki, özəylirdi kişilər adətən tanımır da, qazan, nədir, nə hə, hə, fikirlər, nə nə qadınlar hə. məşğul olur ev hə. məişəti ilə. Ola bilər. Uzaqbaşılar zakaz edə bilərlər ki, sifariş eləyə bilərlər ki, yəni bundan alarsan o da ki, yarılsa, yarılmasın. <laughs> o anlamda subay ki, yəni bu artıq tanıyır deməli Tabir qazanları, hə. kəfkir nədir, <laughs> nədir, tanıyır, bilir. Ay sonra. Hə. Nədir? Hə. Bu neçə il idi, ayda müəllim? Bu 70-də yoxsa? Yox, 83, 83 idi gərək ki. Hmm. Ə, illər hə, illər yaddan çıxıb mənim indi. Sonra aramızda bir rəssam var idi. Ay Allah nə idi onun adı? Yadıma çıxır rəssamın. Çox gözəl bir insan idi. Gedib çıxmışdıq şeyə. Həmen bu dəstə ilə Arxan-Geçkidə Pomorlar diyarı idi. Ora Pomorlar diyarı deyirlər ora. Gedib çıxmışdıq Lomonosovun ev muzeyinə. Aha, evinə. Var. Evinə. Hı? Gəldik bu kəndə taxtadan düzəldilmiş bir evdir. Lomonosovun evi. Nəçür var? Hələ də qalıb hey. Maraqlıdır. Sağlıyıblar hə. O evin energetikası var idi. Bəli. Bəli. Allah Allah mənasını var. Onda oh, burda da, özü də ki, şəri burada fəaliyyət göstərir. Yaşıyı burda, böyüyü burda, sonra da ki, o çarıqla gəlib şeyə. Hmm. Nərdonadə. Moskvaya. Moskvaya. Ə, yəni orada biz olanda çox maraqlı idi bu. Gecirdiq orada, bir də gördük ki, şeyə Nerdonadə o bir müəllimə Orda olan bəyə e, yaxınlaşdı və bizə qeyd etdi ki, e, salamlaşdı, xoş gəldin dedi bizə. Dedi çox xoş oldu süün bu günləri bu kəndə gəlməyiniz və biz sizi tanıyırıq. Bunu hmm. deyəndə Həsən qeyd etdi ki, Məmmədov Həsən qeyd etdi ki, Atqov qızınızın atasınız. Hələ bildi ki, yəni hmm. Arxanqelskara, kəndə hara, Azərbaycan hmm. aktyorları. <laughs> gənc Nişo Podobnova, yəni ki, heç belə qərardan getməgənl biz hamımız tanıyırıq sizi. Siz Həsən Məmmədovsuz. Həsən Məmmədov Olur. ya çaşdı qaldı, dedik, "A, bu hardan tanıdı məni?" Hə, siz oynamısınız 7 oğul istərəm adını çəkdiləri vaxtı 7 oğul istərəm populyar idi. Ə hə, çox populyar idi. Bizdir sevirikdir Azərbaycan filmlərini. Nə gözəldir. Bu kəndə gələndə hə baxırıq. Aktyorçun bundan gözəl nə ola bilər? Bu kəndində. Bu kəndində. Özü de, də deyəsən, sonra da belə ləzzət eləyir, da adamın ürəyinə yağ kimi yayılır ki, məni burada da. Mən burada tanıyırlar. Özü də Həsən Əbdəscan deyək ki, rusça ki, eşiblar bizi hardan tanıyırlar. Bu sözü deyir. Dün, adım adım. De şokul, şok. ha, de <laughs> Dedim, "Niyə o padovnova?" Özü də şok oldu. Hə, özü də çaştdı qaldı, yə. Dedim, "Həsən, özündən bədgüman olmayın, sizi hamı tanıyır." <laughs> Şeydə də o e, pasportları, o e, kontrol. E, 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 Yox. E, Sən mehmanxanaya gələndə, Bakıdan ora gələndə Arxangelsinə mehmanxanaya getdikdə, orada da e, e, şeydi, o resepsiyon. Gözə, gözə. Belə baxdı, getdi ki, müvasib şey xznayım. Göytdi. Bax, Şahmar Ələkbərov, Həsən Məmmədov, qızın adını deyə dedi, dedi ki, "Mən görmüşəm sizi, amma addı yaddan çıxıb." Və. Belə. Ya, amma o, oğlanları tanıdı. Oğlanları da. Hə, oğlanları tanıdı. Hı -hı. Çox xoş oldu, bilisiniz. Əlbəttə ha. ki, adam sevinir ki, öz aktyorlarını. Sonra də, ə, mən bir şeydir üzr istəyirəm aydım, nəyi vurğulamaq istəyirəm tamaşaçılar üçün belə fikir mübadiləsi olaraq. Deməli, Sizə fikir verin ki, məsələn biz xarici filmlərə baxanda heç titrları zəd oxumuruq. Yox. Biz eşcəf qelməmir kimdir rolu oynayan. Biz kino xoşumuza gəldi, baxdıq sonra da unutduq. Getdi kimdir oynayan. Elədir. E, e, e. Bunlarda sən o incə sənətə bir sevgiyə bax ki, tərlənmək üçün demirəm, fakt olaraq deyirəm. Bunlar titrlərdə oxuyublar və və xüsusən Azərbaycanlı adlar da xarici millət üçün asan yadda saxlanılan hmm. bir şey deyil, bizim üçün rahat adlardır. Və, də və də bunu gör necə yadda saxlayıbl bular. Bu bir göstəricidir, incə sənətə olan bir dəyəri göstəricisidir. Bəli, bəli. Bir də, bir də. Deməli, Həsən Məmmədov da Şahmar Ələsgərov da istər Azərbaycan da, istər Azərbaycanın kənarda tanınmış sənətkarlardır. Bəli. Necədir burada? Onları sevirdilər. Bəli. Kənarda da elə sevirdilər. Məsələn Həsən Məmmədov e, düzdür, mən onunla e, gediş-gəlişimiz evlərimizə olmayıb, amma çox mehriban dostcasına münasibətimiz olub. O mənə çox inanırdı. Və bilirdi ki, mənə deyilən söz məndə qalır. Evet. Bir günləri mənə zəng elədi. E, Deydi ki, Aydan, bunu hələlik heç kimə deməmişəm. Heç sənə yoldaşlarıma da deməmişəm. Yalnız sənə deyirəm. Siz də de onu deyəcəksiniz burada kamera. E, o o e, mən deyir, e, deməli sənə elə bir söz deyəcəm ki, bu e, mən bu başı tutmasa bunu yaymaq olmaz. Dedim bir arfayn oğlan ki, Hı -hı. mən bunu heç vaxtı, heç yerə deməyəmərəm. Hə özüm də inan qaldım be, dedim nə olub be? Dedi, "Yo, yaxşı xəbərdir, amma ta o təsdiq olunmunca bunu açmaq olmaz." Ona görə mən hmm. öz ətrafımı dinmirəm. Birci sənədiyəm bunu. İndi deməyə olar. İndi demək, hə, indi əlbəttə demək olar. Qeyd etdi ki, mənim sənədlərimi topləyiblər. Əsər xalq artasına təqdim eləyəcəklər məni. <laughs> o da sevindim. Əli bildim ki, o adı mənə verdilər. Diyim Həsən, bu Allah qurban oğlum, nə yaxşı ki, nə yaxşı ki, gəldim məsələ çıxdı. Çünki Həsənin istər kinofestivallarında, istər görüş əsərin müxtəlif yerlərində cəmaatla görüşünü, onu necə ağışdıırdılar və onun rollarını necə bildirdilər. Məni bu əsəri üzrənin tanınmış adam idi bu. Hələ-belə gördü bu. Deydi ki, məni bir təqdim eləyiblər, sənədlərimi də artıq toplayıblar və harda sən deyib yaxınlar bu vaxtlarda xəbər çıxacaq. Mən dedim çox şad oldum mən və sonra el oldu ki, əsəri dağıldı. Əsəri dağıldı və mənimlə də bu məsələ bağlandı. Yaxşı. Çox təəssüf. Hmm, çox təəssür edirəm ki, yəni Əsərin dağılmasına təsir eləmirəm ha. Həsən almalı ona. Həsən onu almalı idi. Alardı sonra dağılar. Hə, sonra hə, dağılardı. Dağılardı. <laughs> da alardı də. Elə. Hə. Qasım <laughs> hə. mən bir nüans diqqətini çəkdiyəsən, e, fikr verdi, dedi ki, birinci ağzı bütövlük. O bizdə misal var, ki, ya, kişinin yanında baş hə. kəsəllər. Aidiməm dedi, ha, o sirri saxlamaq. Saqlamaq. Deməli, dost olaraq bilir ki, sirr saxlayandır, yoxsa deməzdik ki, Aidiməm. Aidiməm ha and içsin ki, mən deyən deyiləm. O bilsə ki, Ayriməm deyəndə deməzdi. Deməli, doğrudan da ağzı hmm. bütöv amma aksent bunda deyil, nüans bunda deyil. On demək istəyirəm ki, Aidin mənim dedi ki, mən mənə bunu deyəndə mən bir dənə sevindim. Hmm. Əres sevindir, əməlivi məni verirlər. İndi var, indi belə dost var, hmm, qardaş. Adamın xeyrinə sevinən dost olurma. var indi. Gör necə bir zamana çatmışıq ki. Nə bilim, sevinməyə əvəzinə paxıllıq çəkinlər. Əksinə bacardığınca bir az üstü deyirlər ki, "Abi getdi qabağa, ev onun dartın ayağından düşsün aşağıın, biraz mən qaldım qıraqda." Demə o vaxtların O kişilərin sözləri var, çəkiləri var idi, güvən var idi, dostluq var idi. Belə mənim gözümün qabağında bir olub belə bir şey. O ikili söhbəti mən özüm Kubinka'nın qapısında böyünmüşəm. Yəni vaxt əvvəlində Hı -hı. O, Hı -hı. təzə bazara yaxın Qoğul küçəsində, unlaf sonunda. Deməli o qonşu var idi. Gəldi, yaxınlaşdı o biri qonşuya ki, mənə falan qədər pul lazımdı. Mən ona gələn ayın filan tarixində qaytarıram sənə dəla. Evet. Özdə bir xeyil pul idi və o da qeydicar nə olar ki? Götürdü verdi ona. Verdi. Sonra gəldi o tarix çatanda bu kişi qaçını döydü qeydişi bu pulu qaytarıram sənə. Dedi halal olsun sənə. Ona dediyə, dedi halal evet. olsun sənə. Yəni deyəsən o vaxtı verdi. O, o, o vaxtı şey yox idi, kağız yazmaq ki, bunu. Söz var edirdi kişi sözü, kişi sözü var, idi. var idi, kişi sözü. Bir İk də kişi papağı var idi. Bu kişi papağını çox gözəl veriblər. E, deməli o filmdə İsmayıl Şaqlının əsəri əsasında yazılmış Dəli Kürd. O deyir ki, sən bu şapkaya deyir, nə Uruz, y, e, sən e, gəl merzqoşaq, olmasan mənim o, mən o şapkamı alacağam ha. Deyir sən bu şapkanı değinirsən. Bu təsadüfi deyil sual. Yəni bu şapkanı Biliqli adam, yani savatlı adam qoyur başına. Sən bu şapqanı nə edəcəksən? deyir bu şapqa deyir başa qoyulası şapqa deyir. Gosfundır. Mana dey gosfundıq yığallar. Çünki, çünki mının başı, mının başı savatsız başı idi, uşağın başı. O savatsız olduğuna görə o sözü deyirdi və düz də gəlirdi. Sonra buldur, urusdur. Ha, urus udur. Udan necə gedir ki, can bunu قوسundığı yığası olmadın. Bu sözlə de təsadüfü deyrə filmdə. Dir yanıçı m başa qoyulacaq, sözün baxınıza qoyulacaq amma savada alandan sonra. Və aa, filmin son. Bilirsiniz bu filmdə sözlərə fikir vermirlər. Bir görsən filmi gedirlər hələ bu danışır ha yoldaşı ilə. O, evdə də məhəmmədçi tələb olanda deyirdim ki ay uşaqlar filmə oturub baxanda nə çörəy yün, nə su içün. Nədə otuz anozla danışmıyon. Oturu diqqətlə baxın, görün orada nə deyirlər, hansı sözü deyirlər. Bu sözlərə çiir verənlər, yoxsa ki bu hə. güldü, bu ya, ağladı, onlara yox. Çox dəqiq hə. toxundaydın. Hə, orada bilirsiniz, o şapka məsələsi axırdakı nə olur, gəlir yerini tapır. Uşaqlar gedirlər o Çernəyevski aparırlar onları, e, oxumağa. deməli oxumağa. O qutarandan sonra həmen uşaqlar o şapka ilə qeydil gəlirlər dala. Və yıgıllar başlarına öz kənd uşaqlarını çıxırlar dağın başına gezməyə. Bəli, bəli, bəli. bəli. Görürsüz, yəni bu hər şeyin həyatda öz yeri var. Ona görə bu günləri, o şapqanı qoyanda, papaqı qoyanda başı var, şapqanın yox papaqı. O papaq var ha. O papaqın altında sən görək elə danışasan ki, ona layiq olasan. Bu papaq. Çox təəssüf ki, mən bu günləri münüdümə onlar ki, görmürəm. Bu bir İkinci tərəfdən. Noruz bayramında Abi, niyə uşaqları öyrədirik ki, get papağığı çıxar, tulla ilə qaçsına hmm. falan keçin, yerə at günəni, ayaq, ayaq altına. O da götürüb içərisinə e, yemək qoyacaq, sonra sən onu götürüb burdan yiyecəksən. Əvvəla bu anormal bir şeydir ki. Gəl qospunduq məntiqinə çıxır. <laughs> Görsən, qospunduq. Ay sağ ol, qospunduq. Belə deyir qospunduq şapkası deyə bu. Biləsən olmaz, olmaz. O şapkanı ümmiyyətlə yığışdırmaq lazımdır Noğruz bayramlarında. Və uşaqlara demək lazımdır ki, ay uşaq, başındakı papağı yerə atma. Bu sənin qiryetin olacaq hesabları. Ona görə uşaq böyüyür, böyüyəndən sonra o yerə atdığı şapkanın əvəzinə papağı qoyur. O papağın da altında ağlına gələni danışır. Çünki elə böyüyü bu. Ay müəllim, şapkanın qiyməti bir bir qəpiyidir. Adam var görmüşəm ki, biz tepik qoy papaqlar. He. Yığışdırım buradan. Yığışdırım buradan. Adına son maraqlı məsələyə toxunduq və diqqətinizi verəndə va nə fikirlər? Bizdə elə bir ki, bax çosa gəlir dilənirdə də belə ki, hə. amma ruslara bax məsəl üçün. Şaxta baba gəlir hədiyyə verir. Mən buna həmişə deyirəm. Həmişə deyirəm ki, niyə görə o şeydə amerikalılarınçı da var də. Santa, Santa Claus. Gəlir, o da hədiyyə paylayır. Torbası ilə. Uşaqlar onu görəndə kimi hamısı qaçır qabağınə kimi bizə hədiyyə verir. Şaxta babada verilir dermarozla verir. verir. Amma köçə deyir. deyir ki, gə dön mənə simək de, hə, qız gəlinə gəsin evə. Gəsinə mən paylı gətirsin hə. gəlsin. Ay niyə? <laughs> niyə? Ələ baxımlığı öyrədirdə bizə. Mən, he, oğlum olmaz axı. Bu biri sən nə oxuyursan, atalar sözü var, palaza bürüyün el ilə sürün. İndi dediklər, amma mən niyə palaza bürünüb el ilə sürünməliyəm? Mənim öz ideyam var, mənim öz fikrim var. Mən niyə sürünməliyəm bularla? Və o cümlədən də Vağnəvruz bayramındaşi şey, elə-elə çox yığışdırılmalıdır. Yox, e, olmaz heç, olmaz. E. Məncə e. ümumiyyətlə kösə keçəl yığışdırılmalıdır. Kösə keçəl ancaq elə tribut olaraq neqativdir. Yəni sağan keçəldən nə göz demək olar? Mənə məni zarafat çan eləyiblər ki, şəndən sündər. Amma burada da o da mesaj başqadır. Keçir... Amma onun içində sözləri var axı. Bu sözlərlə düz gəlmir axı. Getməyin payımı gətirəcəyəm. Bəlkə bunun imdə yoxdur. Olmaz axı. Düz gələndə gətsin, mənim payımı gətsin. Payımı gətir. Elə. Hoş bir söhbət oldu. Sağ olun, var olun. Mən də sağollaşıram da, vasitə. Amma bilirəm burasını kəsəcəksən onsuz. <laughs> sağ olmayacaqsan. Dost edin bizən şeydi. <laughs> <laughs> Aydın məndir, mən ilk dəfədir sizin qonağınız oluram. Çox sağ olun. Məni belə qarşıladınız. Hə, kitabı da hədiyyə elədiniz, içində yazmısınız. Təşəkkür edirəm sizə. İnşallah daha tez-tez gələcəm də. Xoş xəbərləri eşitmək üçün. <laughs> bu ev, bu ev həm meşə, qonaq qəralı olub. Mən çox təəssüf eləyirəm ki, mənim bu gün yoldaşım yanımda yoxdur. Aa, Eğer o olsaydı, <laughs> o sizi böyle karşılamayacaktı. Bir söz, ne kadar adamlar gelip bura, hamısının kabağına mühür yoldaşım çıkıp. Elə ailə olub ki, yoldaşını gizlədir o bura otağda. Ta qonaqlar evet. gedənə qədər. A niyə ki gizlədirsən onu? Əgər bu adam sənin evinə gəlibsə, bu adamdır. Evet. Yani. Bunlar da adamdır. Əvvələ evə hər adam gəlir. Eğer Əgər gəlirsə, deməli bu evin adamı gelir de Hər ikisindən keçən evə girmir ki. Əlbəttə ki. Hə. Ona görə də çox təəccüblənirəm, çünki mən bu günləri tək özü qarşılayıram. Ruh şad olsun adı mənsəl olsun. Bu kitabda bütün bu məsələlər var. Onun haqqında da var, aydım mən. Hə? hə? Həyat yolu. Hə, var. onun haqqında da yazılıb burada. Bu Oy, oyunla bağlı şey. Hə, sonda bir mən, sual gəldi, danışdıqca o sual çıxır. Biz də deməli universitetdə oxuyanda kurs işi verəndə, diplom işi müdafiə edəndə bizim bir kafedram müdürümüz var idi. Faziləmə. Həmişə şey deyirdi ki, danışanda çox danışmayın. Danışdıqça sual çıxır, sual yaranır, hə? cavab verə bilmirsiniz, ilişib qalırsınız. Yəni qıs. <laughs> <laughs> İndi danışdıqça da biraz bəzi məsələlər çıxır. Prosta sual və cavab verməyə çox darıxırsınız? Çox. Yəni bu yaşda lazımdır insana. Ruh şad olsun, aydın şad olsun. Ruh şad olsun ıı, və aydın mənim ondan çox gözəl həyat yaşayıb, həqiqətən və Mən istəyirdim ki, bu indiki gənclərə bir nümunə olsun ki, belə bir həy həyat yoldaşı olmaq lazımdır. Gör, neçə il olar bir yerdə həyat sürdü. 56 il. Hə, və aytdım mən o şəkilləri ilə, bax buralar bəzəyibdir. Evet. Bax orada da var. Belə. Var oğlum, aytdım mən, var oğlum. Sağ, sağ. Allah sağ. sizə can sağlığı versin. Sağ. Olun, sağ, sağ, ol. sağ, ol. sağ ol. Sən də o burada ə, eşitdiyimiz o nebevi <laughs> Allah qorusun, onu necə lazımdı böhdəsüz. Və mən çox istərdim ki, o sənə oxşasın öyrəndikdən sonra. Səndə olan o aristokrat o necə deyirlər, şeylər var. Eee, təsəlliyumqalar var. Təsəlliyatlar var. Bax elə olsun o da. Yəni inanam ki, elə olacaq. İnşallah. Ol, sağ ol. Sağ ol.